Qonaq Sumqayıt futbolçuları daxil edəcəklər. Elçin Məsiyevin startı səslənir və görüş başladı. Uğurlar komandalara. Ümid edək ki, maraqlı bir qarşılaşmaya şahidlik edəcəyik. Manroz və top itkisi mərkəzdə. Aleksey İsayevdən ötürmə Əmir Ağa evirəliyir. Sadıqov. Rəhim Sadıqov, Əmir Ağayev zərbə olacaqmı? Əmir Ağayev zərbə indirir, top qapının üstündən keçdi. Ötürmə, Xoca Niyazov daha tez çatdı. Mamadov Kani, Kani, Manroz, topla dələ ki, indi Dario oynadı. Dario qapıya zərbə indirir. Bu dəfə top çərçivə yedirdi Mehdi Cənnətov. Zərbənin qarşısını alır, nəhayət. Götürür, sevzonu təkrarını bir daha izləyək. Cərmə meydançasını. Çindən zərbə indirmişdi. Dario. Və bu zərbənin qarşısını Sumqayıtın qapıçısı aldı. Bir zərbə izləmişik. Qarşısını qapıçı alıb. Namikdən Tural Axundova. Tural Namik ilə oynadı. Namik, təhlükəli vəziyyət yarana bilər. Namik nə edəcək, kimi ötürəcək? Ötürməsini etdi və Elvin Bədəlov müdaxiləsi var, hücum davam edəcək. Dario topladı və Mehdi Cənnətov. Rəhman qısa pasla başladı. Namik, yenə Rəhman. Ötürmə qapı qarşısına və top. Burada Sumqayıt futbolçunun üzünə dəydi. Cəfər Quliyev bir daha baxaq. Yəni, bu baxımdan Sumqayıtın bu görüşdən sıfır. Sumqayıt üçün təbii ki, sıfır-sıfırdansa. Yəni, qollu bir-bir iki keçir. Daha yaxşıdır qapıya zərbə və top qapıdan alı keçir. Musti var. Bir daha Epsonun təkrarına baxaq. Burada deyəsən, oyundan kənar vəziyyət də var idi. Hər halda top qapıdan keçməksə, təbii ki, bu Epsonun üzərində dayanmaq artıq ehtiyacı yoxdur. Kani, Rəhman Acıyev, hissənin sonlarına doğru bir fəallıq müşahidə olunur. Manroz, Manrozdan Rəhmana, Rəhmanın qapıya zərbəsi və Mehdi Cənnətov. Topu meydandan çıxarır, küncdən zərb olacaq. Kubokda nəcər olacaq? Geridən ötürmə. Dəqiqə alınmadı Sərtan Taşqın. Əmir Ağayev, Rəhim Sadıqov, qısa paslaşma. Qapıya zərbə qol! Rəhim Sadıqov 48-ci dəqiqənin düz tamamında. Sərtan Taşqın önünə düşdü top. Geridən ötürməsindən sonra. Bu qısa paslaşma yaxşı gəldi və bu da cərimə meydançasının çölündən Rəhim Sadıqovun vurduğu gol. Görək ötən mövsüm olduğu kimi yenə senari təkrarlanacaqmı? Kubokdan gedir. Kubokun 4-də 1 finalından ötən mövsüm qapıya zərbə. Namiq Ələsgərovdan qapıçı topa toxunmayıb deyir hakim qapıdan zərbədə. Sarı vərəqə bu arada. Dario'ya göstərildi. Etiraza görə. Namiq Ələsgərov, Ömər Buludov, təhlükəli gəldi Neftçi. Qapıya zərbi imkan verilmədi. Dabu, Mehdi Cənnətov, əl oynadı. Az əvvəlki hücumun təkrarını bir daha izləyək. Arda Namiqdən Buludov ötürmə. Oyundan kənar vəziyyət yox idi və hücumun davamında Dabonun zərbəsinin qarşısını qapıcı Mehdi Cənnətov aldı. Hələli isə daha bir hücum Sumqayıtdan. Peyman Babaydan daha tez çatır Krivatsuk topa. Saymaq olmaz yəqin ki, hələ. Tural Axundov və qapıcı Mehdi Cənnətov. Təkrara bir daha baxaq. Musivardan ötürmə və burada fikir verin. Tural Axundov qapıcıda üzbəyüz qalır. Amma Mehdi Cənnətov komandası real qoldan xilas etdi. Və ilkündə də top məhz Tural Axundov da meydan tərk edir. Bu arada Tural əzləsi də artılıb elə ilk yardım ona. Bədəlovdan gəldi. Fikir verin Şəhriyar Əliyev. Bax, bu epizodda topa nəzarət itirdi, mövqeyini itirdi. Amma hər şey Sumqayıt üçün yaxşı qurtardı. Tural Axundov təkbətə epizoddan yaralana bilmədi. Vaxtında ötürmə etmək lazımdı. Əmir Ağayev və indi Cəfər Quliyev qapıya zərbə. Bütün sualları bəlkə də aydınlıq gətirə bilərdi burada Elvin Cəfər Quliyev. İkinci qolu vurmaqla. Amma bunu edə bilmədi əlverişli bir vəziyyətdən. Elvin Cəfər Quliyev top qapıya göndərə bilmir və bu da final.
final hörmətli tamaşaçılar. Beləcə Sumqayıt Neftçi 1-0 hesabı ilə qalib gəlir cavab görüşü üçün. Əhəmiyyətli bir üstünlüyü qazanır. Cavab görüşü isə dekabrın 20-sində oynanılacaq. Saat 17-də başlanacaq.